Koronavirusun ən çox təsir etdiyi ölkələrdən olan İspaniyada yaşlı adamlara kömək üçün evlərinə gedən əsgərlər onları ölü tapırlar. Big Az son dəqiqə koma istinadən xəbər verir ki, İspaniya müdafiə naziri Margarita Robles əsgərlər kömək üçün küçələrə çıxırlar. Bəzi evlərdə yaşlıları yataqlarında ölü tapılırlar deyib o ölkədəki yaşlı insanların qorxudan çölə çıxmadıqlarını evlərində çaresiz vəziyyətdə ölümlərini gözlədiklərini bildirib İspaniyada infeksiyadan ən çox təsirlənən bölgələrdən biri olan Madrid şəhərində dəfn proseslərinin dayandırılması səbəbindən virusdan ölen insanların məhidlərinin morqəvəzinə Gec idman oyunları sarayında saxlanılacağı qeyd edilir.